Qara müəllim, Əli müəllim, Qurban müəllim, Həmzə müəllim, Cavanşir müəllim, Qədir müəllim, Kəmran müəllim, Feyzullah müəllim və bir çox adların çəkmədiyi müəllimlər heç vaxt o tələbələrin yadından çıxmaz. Onlar çox böyük iz qoymuşdular. Minkənd məktəbi həmişə belə bil gətirdilər deyirlər. Onun direktorları, çox gözəl direktorları öz müəllimlikləri ilə, öz ağsaqqallıqları ilə və öz bacarıqları ilə həmişə fərqlənmişdi. Mən sənə bu direktorlardan mən Lətif müəllimin, Həsənov Lətif müəllimin adını deyə bilərəm. Həmzə müəllimin adını deyə bilərəm. Allahverdiyev Surxay müəllimin adını deyə bilərəm. Uzun müddət Minkənd məktəbinin direktoru olmuşdur. Cavanşir müəllim Minkənd məktəbinin direktoru olub. Qara müəllim Minkənd məktəbinin direktoru olub. Nəhayət Əsəd müəllim Minkənd məktəbinin direktoru olub ki, və bunlar da həmişə çox sevilə-sevilə yad edilən müəllimlərdəndir. Əgər respublikada ayrı-ayrı bölgələrin, kəndlərin, rayonların, alimlərinin ümumi sahəsini diferensiallaşdırsan, mən deyərdim ki, bizim Laçın rayonunda 100-dən çox alim var ki, onların heç olmasa 30%-i Minkəndin yetişdirmələrdir. Bu da Minkənd məktəbinin tarixi ilə bağlıdır. Minkəndin pedagoji kollektivi də çox güclü kollektividir. Onun yaxşı kimyaçıları, yaxşı riyaziyyatçıları, yaxşı ədəbiyyat müəllimləri olmuşdur. Və onların da təsiri nəticəsində orada oxuyan uşaqlar Bakı şəhərinə gəlmiş, ali məktəblərə qəbul olmuşlar. Və indi demək olar ki, Azərbaycanın bir çox iri müəssisələrində, elm idarələrində Minkənddən olan alimlərimiz işləyirlər. Və bu günləri həm mənim özüm bir Laçınlı kimi Minkəndlərin bugünkü bu Minkənd məktəbinin 120 illiyini qeyd olunmasına mən çox fəxarət, sevincisi keçirdirəm. Bu bizim üçün çox böyük dəyərdir, çox böyük qiymətdir. Eyni zamanda mən Minkəndlərlə də fəxr eləyirəm ki, onlar elmə, təhsilə çox böyük maraq göstərirlər və prinsipal olaraq onlar elmə olan maraqları onları gətirib Azərbaycanda görkəmli mövqeylərdən birini tutmağa səbəb olmuşdur. Minkənd məktəbində çalışan maarif xadimlərinin əməyi dövlət tərəfindən yüksək təltiflərlə qiymətləndirilib. 30-cu illərin sonlarında məktəbə direktorluq eləmiş İdris Xəlilov Qırmızı Əmək Bayrağı Ordeni, Surxay Allahverdiyev Şərəf Nişan Ordeni, Əli Cəfərov Maarif Əlaçısı Nişanı ilə təltif olunublar. Bacı xanım Lətifova Əməkdar Müəllim Fəxri adına layiq görülüb. ...1991-ci ilə qədər Laçında 111 məktəb fəaliyyət göstərirdi. 13 minə yaxın şagirdin təlim tərbiyəsi ilə 1750 müəllim məşğul olurdu. Namərd qonşularımızın xəyanəti hər şeyi yarımçıq qoydu. Bu yurdun övladlarının fədakarlıqlarına baxmayaraq, xəyanət öz işini gördü. Yurt yuvalarından didərgin düşmüş Laçınlılar Respublikanın 59 rayonuna səpələndilər. Minlərlə uşaq təhsildən kənarda qaldı. 1993-cü il, iyunun 15-də xalqın tələbi ilə yenidən hakimiyyətə qayıdan ümumilli lider Heydər Əliyev ilk günlərdən qaçqın soydaşlarımızın problemlərinin həllini Azərbaycan dövlətinin bir nömrəli məsələsi elan elədi. Burada qaçqın uşaqların təhsilə cəlb olunması həlli vacib məsələlərdən idi. ...1998-ci ildə Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən qaçqınların və məcburi köçkünlərin problemlərinin həlli üzrə dövlət proqramı təsdiq edildi. 1999-cu ildə isə ölkə prezidentinin fərmanı ilə dünya təcrübəsində ilk olaraq məcburi köçkünlərin sosial inkişaf fondu təşkil olundu. İlk olaraq bu fondun yardımı ilə çadır düşərgələrində müvəqqəti məktəblər təşkil olundu. Prezidentlik fəaliyyətinin elə ilk günündən Heydər Əliyev kursunu qəti və prinsipial mövqeyi ilə davam etdirən İlham Əliyevin səyi nəticəsində
Bugün Azərbaycanda bir dənə də olsun çadır şəhərciyi qalmayıb. Yeni və müasir qəsəbələrdə qaçqın və məcburi köçkün uşaqlarının təhsil alması üçün Dövlət Neft Fondunun, Beynəlxalq Humanitar Təşkilatlar və digər donorların xətti ilə 123 orta məktəb binası tikilib. Məktəb bilik deməkdir, marif deməkdir, savad deməkdir. Biz çalışmalıyıq ki, gənclərimiz savadlı olsunlar, bilikli olsunlar, tərbiyəli olsunlar. Və əlbəttə ki, buna nail olmaq üçün həm ailədə, həm də məktəbdə uşaqlarımız çox yaxşı tərbiyə olunmalıdır. Vətənpərvərlik ruhunda tərbiyə olunmalıdır. Və əlbəttə ki, bilik sahibi olmalıdırlar. Çünki bilik tərəqqinin əsasıdır. Müasir dünyada bilik olmasa, yeni texnologiyalar olmasa uğur qazanmaq çox çətindir. Həm bir insan üçün çətindir, həm də ölkə üçün çətindir. İndi inkişaf etmiş ölkələrə nəzər salsaq görərik ki, onların tərəqqisini, inkişafını, eyni zamanda ümumi daxili məhsulunun artımını böyük həcmdə müəyyən edən texnologiyalar, yeni metodikalardır. Elmdir. Elmdə əldə olunan nailiyyətdir. Bunun da əsası məktəbdə qoyulur. Azərbaycan Prezidentinin elm və təhsilin inkişaf strategiyası çərçivəsində həyata keçirdiyi geniş miqyaslı tədbirlərin gerçəkləşməsində Heydər Əliyev fondu da yaxından iştirak edir. Böyük təşəbbüskarlıq və təşkilatçılıqla bir sıra fundamental layihələrin həyata keçirilməsinə öz töhfəsini verir. Fondun milli maraqlara söykənən çox şaxəli fəaliyyəti Azərbaycanda elm və təhsilə yüksək qayğının uğurlu nümunəsidir. 2004-cü ildən başlayaraq hər dərs ilinin əvvəlində Heydər Əliyev fondunun təhsilə dəstək layihəsi çərçivəsində məktəblərə çanta və dərs ləvazimatlarının paylanması ənənəyə çevrilib. Bu aksiyalar çərçivəsində bugünədək 200 mindən çox birinci sinif şagirdi dərs vəsaiti ilə təmin olunub. Bu hədiyyələrin sevincini dadan qaçqın və məcburi köçkün ailələrindən olan birinci sinif şagirdlər arasında Laçın məktəbliləri də var. Laçın rayonunun müvəqqəti mərkəzi sayılan Taxta Körpü ərazisində məcburi köçkün ailələri üçün salınmış qəsəbədə Məcburi Köçkünlərin Sosial İnkişaf Fondu tərəfindən qəsəbə məktəbi, Bakıda və Abşeron rayonlarında Yaponiya səfirliyinin maliyyə dəstəyi ilə 6 saylı orta məktəb və 1 saylı orta məktəbi Amerika səfirliyinin maliyyə dəstəyi ilə 46 saylı orta məktəb üçün müasir tələblərə cavab verən yeni məktəb binaları tikilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarının maarif sahəsindəki uzaq görən siyasəti Laçın rayonunun hər bir məktəbində böyük ruh yüksəkliyi ilə həyata keçirilir. Bugün fəaliyyət göstərən 130 məktəbdə təhsil alan 10.767 nəfər şagirdin təlim tərbiyəsi ilə 2.958 müəllim məşğul olur. Azərbaycanda həyata keçirilən humanitar siyasətin əsas istiqamətlərinə, müasir təhsil ənənələrinin mənimsənilməsi və təhsildə informasiya texnologiyalarının geniş tətbiqi məsələlərinə Laçın rayonunun təhsil müəssisələrində böyük diqqət yetirilir. Fevral ayının 21-də Laçın şəhərinin 85 illik yubileyinin Bakıda dövlət səviyyəsində qeyd olunması ölkə başçısının Laçın rayonuna və Laçınlılara həssas münasibətini, qayğısını bir daha sübut elədi. Bu tədbir qəlbi yurd niskili ilə dolu insanların ürəklərində gəzdirdikləri doğma yurda qayıdış ümidlərini daha da artırdı. Laçın şəhərinin 85 illik yubileyi münasibəti ilə bir sıra şəxslərin təltif olunması haqqında və Laçın şəhərinin 85 illik yubileyi münasibəti ilə bir sıra şəxslərə fəxri adların verilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2009-cu il 19 fevral tarixli sərəncamlarına əsasən 11 nəfər mükafatlandırıldı.
təltif olunanlar və fəxri adlar alanlar arasında təhsil işçilərinin də olması Laçınlılar tərəfindən təhsil ənənələrinin qorunub saxlanılmasının və həyatını xalqın maariflənməsinə həsr eləmiş insanların zəhmətinin yüksək qiymətləndirilməsinin təzahürüdür. ...1992-ci ildən bəri Laçın rayonunun təhsil sistemində çalışan 5 müəllimə əməkdar müəllim adı verilib. 5 müəllim tərəqqi medalı, 2 müəllim isə qabaqçıl təhsil işçisi döş nişanı ilə təltif olunub. Laçın məktəblərinə göstərilən bu qayğı və diqqətə, maarif işçiləri müqəddəs bir amala zəmin olan zəhmətləri ilə cavab verirlər. Bugün Abşeron rayonunun Ceyranbatan qəsəbəsində köçkün həyatı yaşayan 120 yaşlı Minkənd məktəbinin 18 yetirməsi vətən uğrunda döyüşlərdə şəhidlik zirvəsini ucalıb, 6-sı əlil olub. Kamil Nəsibov Azərbaycanın milli qəhrəmanı kimi yüksək ada layiq görülüb. Bayram Məmmədov isə ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunub. İndi şəhid Bayram Məmmədovun adını daşıyan Minkənd məktəbinin hər bir şagirdi belə tarixi mənəvi yaddaş ruhunda tərbiyə olunur. ...120 şagirdin təlim tərbiyəsi ilə 27 müəllim məşğul olur. Məktəb özüdür, təməldir. Biz bu gün hər an dərsə girdiyimiz zaman şagirdlərimizə vətəni, torpağı sevməyi, vətənpərvər olmağı aşlayırıq. Məktəbimiz bu günlər şəhid adını daşıyır. Bu onu göstərir ki, Minkənd Orta Məktəbi eyni zamanda vətənpərvər oğullar, övladlar böyütməyə qadir olan bir məktəbdir. Belə bir deyim var, gün həmişə bulud altında qalmaz. Biz inanırıq ki, o günəş bizlər üçün doğacaq, torpaqlarımız azad olacaq, biz öz torpaqlarımıza qayıdacaq və ixtisaslı yetişmiş mütəxəssislərimiz, ali təhsil müəssisələrində ixtisaslı təhsil alan məzunlarımız Laçında öz fəaliyyətlərini davam etdirəcəklər. Əslən Laçından olan elm adamları, ziyalılar bu məktəbi unutmurlar. Şagirdlərlə söhbətlər aparır, onlara məsləhət və tövsiyələrini verirlər. Belə görüşlər, həyatda ilk kövrək addımlarını atan şagirdlər üçün həm də bir zamanlar ulu babalarının Laçın dağlarında yandırdığı elm təhsil ocağının hərarətini çatdırır. Hər il ali məktəblərə qəbul olunan Laçın məktəbləri arasında Minkənd məktəbinin getirmələrinin də olması bu ocağın sönmədiyindən xəbər verir. 2008-2009-cu dərs ilində bu qocaman təhsil ocağının məzunlarının 50%-i Respublikanın müxtəlif ali məktəblərinə qəbul olunublar. Laçın rayon icra hakimiyyətinin təşəbbüsü ilə tez-tez bir yerə yığışan rayon ziyalılarını düşündürən əsas məsələ, əsrlərin yaddaşından süzülüb gələn əxlaqi mənəvi bağların qorunması və nəsildən nəsilə ötürülməsidir. Bu insanlar gözəl bilirlər ki, yağı düşmənin o dağlardan perik saldığı Laçın cəmaatını yaşadan qan yaddaşıdır. Bu nəsil nəcabət yaddaşını öz məhvərində saxlayan, yeni nəsillərə çatdıran böyük ziyalılıq ənənəsidir.